beni seversen mi söyle yeniden. Aslında ihtiyacı yoktu bu sözlere değil mi? Onu da ben seversiz. Sevenler gürültülü algış bahşetsin. Faik de çok müsbet bir haldır ki o özünü bir zahmetkeş, fedakar bir sənətçi kimi təqdim edib insanlara, öz Azərbaycan xalqına ve onun bak bu zahmetkeşliği bu insanları bir gün bura getiribdir. Ve ben hesab edirəm ki, ben həmişə ona deyirəm ki, sənin səhnədə olan o alnının təri ki sən o konsert keçəndə ki o zəhməti ki çəkirsən, o əziyyəti ki çəkirsən, o alnının təri həmişə sənə qürur hissi gətirəcək, həmişə sənə şərəf gətirəcək, həmişə sənə uğur gətirəcək. Və doğrudan da o artıq zəhmətkeş sənətçi titulunu qazanmış bir insandır. Və bura yığışan insanlar məhz onun sənətinə qiymət vermək üçün gəliblər və mən hesab edirəm ki o qiymətə bu insan layiqdir. Bilmirəm, indi hallarla, hər halda reaksiyanızdan başa düşərəm. Bu akşam sizə sevinç gətirir yoxsa yox? Bax, onu öyrənmək istəyirəm. Teşekkür ederim. Ama bir məqama fikir yetirin, lütfen. Siz bura bir Faiq ağabey görmək üçün gəlmişsiniz, deyil mi? İndi görün mənim sevincim nə qədərdir. 2158 dəfə daha çox. Hamınızı öpürəm. Və növbəti mahnı səslənir. Spider qrupu indi bura təşrif buyuracaq və biz sizə sözləri sən də zəbt eləmişsən, vallahi billah. Canım İsmail qızının olan musiqisi Rəşad Həşimovun Zəng elə. Sen küsmüşsen sözümden, özümden. Belki elini üzmüşsen sen dözümden, dözümden. Destür düştüm artık mendile dodağa. Gözdeyirem seni zenget. Dön kalbimde benim en aziz konağa. İnsaf et, insaf et. Her sözden küsme. Benden kaçma, yarlara açma. Her sözden küsme, canımı üzme. Gel benden kaçma, yarlara açma. Mənim çox sözüm var ürəkdə deməyə. Rəhmilə səbrim yox artıq yar nazına dözməyə. Bəsdir düşdüm artıq məndirə dodağa. Gözləyirəm səni sən get. Dön qəlbimdə mənim ən əziz qonağa. İnsaf et, insaf et. Gel benimle küsme, canımı üzme. Gel benimle kaçma, yarlara açma. Her sözden küsme, canımı üzme. Gel benimle kaçma, yarlara açma.
Sözüm artık ben güle dodağa. Gözdeyirem seni zenget. Dön kalbimde benim en aziz konağa. İnsaf et, insaf et. Her sözden küsme. Canımı üzme. Gel benden kaçma. Yarlara açma. Her sözden küsme. Canımı üzme. Benden kaçma, sevmeni kalbini yadlara açma. Spider Show Baleti, Sema Grubu, bendeniz Faik Agayev. Ben söyledim ki iki güzel yenilik sizin için hazırlamışam. Video hazırsınız mı? Bak bu jurnal, Star Jurnalı. İlk defa olarak ki çapa çıkıp yeni bir jurnaldı. Ve bu jurnal yalnız ve yalnız benim barem dedi. Uşağılığımdan başlamış, ta bugün ne kadar, ne kadar çok məlumatlar var, ne kadar maraqlı maraqlı faktlar var. Bak bu jurnalı elde edebilirsiniz. Ve niye mən təbrik eləmirsiniz? İki ildən sonra, nihayet ki mənim albumum çıxdı. Gördüğünüz kimi iki kasetti. Bunu Səbuhi firmasıyla beraber istehsal etmişik. Ve sadece olarak kaset değil, bir Rusçadır, bir Azerbaycancadır. Həmçinin iki disk. Azerbaycan dilli diskdə 12 yeni mahnı üstə gəlsən gəlməz oldun klipi. Rus dilli diskdə bu 15 il ərzində, 15 il neçə ay ərzində Rus dilində nə mahnı ifa etmişəmsə onların ən yaxşılarının 9-unu seçmişəm. Rus dilli diskdə də həmçinin Aldatdı məni mahnısının Rus versiyası var. Abmani minə, onun sözlərini yazan Elxan Bağırov da buradadır. Bir alqışlayaq ürəkdən. Bak o mahnıya çekilmiş klipi izleyebilirsiniz. Görüşürüz birazcık sonra.